Hər vaxtınız xeyir, mən Sahibə Nəzərova sizə hava haqqında məlumatı təqdim edirəm. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə zəif duman olacaq, mülayim cənub-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 7-11, gündüz 15-20 dərəcə isti olacaq. İndi isə bölgələrimizdə müşahidə olunacaq hava haqqında məlumatla tanış olun. Naxçıvan Muxtar Respublikasında əsasən yağmursuz hava olacaq, gecə və səhər bəzi rayonlarda duman müşahidə olunacaq, qərb küləyi əsəcək. Havanın temperaturu gecə 3 dərəcə şaxtadan 2 dərəcəyə dək isti, gündüz 11-16 dərəcə isti olacaq. Qarabağ bölgəsində hava əsasən yağmursuz olacaq, gecə və səhər ayrı-ayrı rayonlarda duman olacaq, qərb küləyi əsəcək. Havanın temperaturu gecə 1 dərəcə şaxtadan 4 dərəcəyə dək isti, gündüz 8-13 dərəcə isti olacaq. Qərb bölgəsinə gəlincə, burada da hava yağmursuz olacaq. Gecə və səhər bəzi rayonlarda duman gözlənilir, qərb küləyi əsəcək. Havanın temperaturu gecə 3-8, gündüz 14-19 dərəcə isti olacaq. Mərkəzi Aran rayonlarında əsasən yağmursuz hava olacaq, duman gözlənilir, qərb küləyi gündüz, bəzi yerlərdə ara bir güclənəcək, havanın temperaturu gecə 4-9, gündüz 14-19 dərəcə isti olacaq. Cənub bölgəmizdə hava əsasən yağmursuz olacaq, gecə və səhər bəzi rayonlarda duman ehtimalı var, şimal-şərq küləyi əsəcək, havanın temperaturu gecə 5-9, gündüz 14-19 dərəcə isti olacaq. Şimal bölgəsində əsasən yağmursuz hava olacaq, ayrı-ayrı yerlərdə duman müşahidə olunacaq, qərb küləyi bəzi rayonlarda ara bir güclənəcək, havanın temperaturu gecə 3-8, gündüz 14-19 dərəcə isti olacaq. Qərbi Azərbaycanda havanın dəyişkən buludlu olacağı, əsasən yağmursuz hava gözlənilir, mülayim şimal, qərb küləyi əsəcək. Havanın temperaturu gecə 3-4, gündüz 7-9 dərəcə isti olacaq. Belə, siz hava haqqında məlumatla tanış oldunuz. Sağ olun, salamat qalın.